Müştərilərimiz, xoş gördük sizləri. Sizi binatçılıqda iki mərtəbə gözəl bir evlə tanış eləyim. Evimiz yerləşir Real Marketdən içəri girən istiqamətdə. Yaşayışlı evdir, altı otaqdan ibarətdir. Evimiz çox gözəl, zövqlə dizaynla tikilmiş evdir. İnşallah evlə tanış eləyim sizi. Girəndə geniş həyəti, 2 sot yarım içində yerləşir. Gördüyünüz kimi navesinə kimi hər bir şey var. Evimizin çöl görünüşüdür, mansarlandır. Evimizdə əl damı həyətində bir dənə burada yerləşir. Manqalı, evimizin şirin suyuna kimi var, kombisi var. Evimizin hər bir tərəfinə giriş çıxış var. İnşallah keçən evimizin içinə. Girəndə belə mətbəxdir. Mətbəx mebeldə qalır evdə. Geniş mətbəxdir, bəli. Burada yerləşir sanitar sanuzel qovşağımız, aksesuarlarına kimi hər bir şey var. Keçən inşallah evimizin təqdimatını tanış edin. Burada bir dənə bizim belə geniş yataq otağımızda. Gördüyünüz kimi maşallah balaca da burada. Burada bizim qonaq otağımız. Ay maşallah. Qonaq otağı da 60-70 kvadrat qonaq otağı. İnşallah keçən evimizin ikinci mərtəbəsinə. Evimizin ikinci mərtəbəsində pilləkən mansardını görürsünüz, tam yaşayışlı məhəllədir. Burada mansardın baxışı. Evimiz altı otaqdan ibarət dediyim kimi burada yerləşir. Bir yataq otağıdır. Yataq otaqlarımız da bəli böyükdür, çox gözəldir. İkinci yataq otağımızda ev cəmi 240 kvadrat. Bu da ikinci mərtəbə sanitar sanuzel qovşağıdır. Tam yaşayışlı evdir. Bizim dördüncü yataq otağımızda. Bu da bizim geniş beşinci yataq otağı. Değerli müştərilərimiz, bu evimizin satışı deməli çıxır 110 bin manatına. İki mərtəbə, 2 sot yarım içində 240 kvadrat ev. İki mərtəbəsi. İnşallah istəyən olsa profildə nömrəmiz var, əlaqə saxlayın. Allah xeyirli versin.